Herkese salam. İstədim qısa şəkildə bu videonu paylaşım. Çünki izləyicim rəyində yazmışdı, xahiş etmişdi ki, desin necə edirəm. Çünki dedi, nə qədər balonda hayf olub tutduğu xiyar turşusu. Onu vurğulayım ki, ilk öncə xiyarı aldıqdan sonra mütləq şəkildə bildiyimiz kimi bu dəqiqə bütün tərəvəzlər dərmanlı olduğu üçün xiyar da dərmanlı olur. Aldığımızda təmiz qabyan süngərin sərt tərəfinə xiyarlar tərtəmiz təmizlən. Baxın, üzərində birazca da olsun ağ ləkə yoxdur. Ağ ləkə nə deməkdir? Dərmandır. Əgər o qalırsa mütləq şəkildə ya tamı dəyişiləcək, ya tutduğumuz balonlar atacaq. Suyun rəngində bozarma olacaq. Mütləq şəkildə yaxşı təmizləyib, təmizlədikdən sonra başqa bir su dolu qaba əlavə edirik. Orada təkrar bir dəfə də yuyub başqa qaba əlavə edirik. Onda görsün ki, həqiqətən su köpüklənir. 2 dəfə suyu dəyişdikdən sonra, yuduqdan sonra, yəni mütləq şəkildə bunu etməliyik. Səbir tələb olunur ki, gözəl nəticəsi də olsun. Yəni çalışın qızlar, bilməyən xanımlara deyirəm təbii ki, mütləq şəkildə tərtəmiz süngərlə bütün xiyarlar tək-tək təmizlənsin. Sonra isə baş və arxa hissəsini kəsib, belə təmiz suda qablarda 2 saat tuturuq, 2 saat saxlayırıq. Artıq 2 saat sonra görürük ki, göz yaşı kimi tərtəmiz xiyarın suyu da tərtəmiz olur və suyun boşaldıb istifadə edirik, balonlara yığırıq. İstər tək şəkildə balona, istər pomidorla bir yerdə. İnşallah ki, videosu da gələcək. Tam videosunu çəkəcəm, necə qışlıq üçün necə hazırlayıram. 2 il, 3 ildə qalsa qətiyyən rəng dəyişimi olmur. Xiyarın tamı dəyişilmir, qəşəng şax qalır, xırt-xırtı qalır. Suyunda bozarma, balonda atma olmur. Belə şəkildə eləsəz, %100 garantilə deyirəm ki, çox gözəl də turşularınız alınacaq. İzlədiyiniz üçün təşəkkür.